Bugün Milli Şura Bakı Şəhər İcra Hakimiyyəti önündə piket keçirəcək. Aksiya Bakı Şəhər İcra Hakimiyyətinin inzibati binası ilə Azərbaycan Dövlət İqtisad Universiteti arasında yerləşən ərazidə keçiriləcək. Bakı Şəhər İcra Hakimiyyətinin razılıq verdiyi piketdə maksimum iştirakçı sayı 50 nəfər olmalıdır. Səhər saatlarından polis əməkdaşları əraziyə nəzarət edir, təhlükəsizlik tədbirləri həyata keçirir. Xatırladaq ki, miting iştirakçılarının baş polis idarəsinə dəvət olunaraq xəbərdarlıq olunduğunu deyən Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəisi Elşad Hacıyev əlavə etmişdi ki, baş verəcək hər hansı insidentin qarşısı qanunvericiliyə uyğun olaraq alınacaq.